25 iyun Qazaxıstanda Azərbaycanlı MMA-çı Elnar İbrahimov Ermənistanlı Barşan Gevarganla qarşılaşdı. İlk raundun böyük hissəsini bizim idmançı rəqibini setkaya sıxıb kontrol edirdi. İkinci və üçüncü raundların böyük hissəsini stoykada rəqibini üstələyir və iki nömrə işləyərək zərbə sayından daha aktiv idi. Hətta parterda da rəqibindən daha aktiv idi. Nəticədə Elnar İbrahimov hakimlərin yetkinliyi qərarı ilə qələbə qazanır.